Salam əziz tamaşaçılar, evinizin qonağının aparıcısı mən Cövdət Şükürov sizi salamlayıram. Salam Cövdət bəy. Hə, yenə gəldin, nə olub yenə, nədir? Bilirsiniz komentlərdə sizin haqqınızda nələr yazırlar. Nə yazırlar? Yazırlar ki, heç yaxşı apara bilmir, səsdəki oğlan ondan 1000 dəfə yaxşı aparar. Elə yazırlar, hə? Hələ biri də yazır ki, deyir ki, kömək eləyəcəm. Amma heç kimə kömək eləmir. O səsdəki oğlan məncə kömək eləyər. Eşidirsə məni, gəl burada uşaq oyuncağı oynamaya. O saxta profil sənin profilindir, o şərhləri də sən yazırsan. Ona görə də ağıllı ol, başa düşdün, ağıllı ol, bugündən sonra yerimi bil. Tamaşaçılar məni sevir. Ona görə də bugünkü qonağımızı mən özüm seçəcəm. Başa düşdün? Buyurun, müəllim, ona sözdür. Siz bizim əvəz olunmaz aparıcımızsınız. Siz nə deyirsinizsə, odur. Hə, yaxşı, yaltaqlanma, yaltaqlanma. Nəysə, əziz tamaşaçılar, gedə görə bugünkü qonağımız kimdir? Diyanın, qoyun bu profilimi silim, çox da şübhələnməsin. Gəldik, çatdıq. Qarşılayın, bugünkü verilişimizin ulduz qonağı... Aşıq Namiq. Bəh, salam, salam. Bəh, bəh, bəh. Xoş gəlmişsiniz. Sağ olun, sağ olun. Necəsiz? Sağ olun, necəsiz? Necə yerişlər biz? Şurada. Hazırsınız bizi qonaq kimi qarşılamağa? Gəlmişsiniz, da, xoş gəlmişsiniz. Gəlmişik, yəni, gedə də bilər. Xoş gəlmişsiniz. Zarafat olmasa, ciddili olmasın da, düzü biz ilk dəfəli görüşürük. Ona görə istəyirəm ki, bir səmiyyət yaradaq. Mütlə. Aşıq, aşıq. Mütlə. Duzdu, məzəli, stotdu, nə bir yes, şey. Buyurun, yes. Buyurun. Maşallah, maşallah, nə qəşəy evim var. Hı? Olmanlar da qismət olsun. Kalan fəxri diplomum var, onlar baxıq. Böksünə, mənim elə ən... Bizim aşığın sənətçinin qazancı elə onun diplomu, onun, onun tələbələri, onun gördüyü işlər, layihələr. Mən 38-39 yaşım içindəyəm, ancaq indiyənəcən hələ subayçılıq. Ancaq işlər, güclər, layihələr 10 il. Qardaş kanalların birində veriş aparmaq. Azərbaycan telemekanında 35 layihə etmişəm, indiyənəcə. 35 layihə işləyəm. 35 layihə müəllifiyəm, indiyənəcə. İndi özü də mənim verişlərim isə o sponsor olmur. Bu namus öz gücümə. Özün var. Hə, yəni indiyənə qədər kimsə deyə bilməz ki, mən Namıq Fəradovun verişində sponsor olmuşam. Necə olubdur? Yəni demirəm, güvənməm milli onun üçün. Məsusun, deyək ki, bir... Efirdə reklam etmişəm, bir 100 tələbəm olub, o tələbəni öyrətmişəm, o tələbənin pulunu kanal ödəmişəm. O tələbələri də məsələn bir ayın içində uşağın birini 100 manat hazırlamışam, da sıx deyirəm. 100 manatı öyrənmişəm, o 100 manatın içində məsələn 4 dəfə də pulsuz uşaqları efirə çıxartmışam. Qızıl mikrofon. Qızıl mikrofon nə alır? Yəni, siz bu mükafatın adıdır, sadəcə olaraq orada mənim bir, hadisə bir şeirimə görə onu veriblər. Bu ev öz evindir, yoxsa? Necə? Yox, yox. Bu ev mənim, öz evim, mən indiyənəcən heç bir televiziya məkanını öz evimə gətirməmişəm. Sevmirəm, xoşum gəlmir. Ümumiyyətlə də, yəni, ümumiyyətlə ailəni göstərməkdən, efirdən. Mən öz toyumda olanda küt olacaq. Gələ, hamıcı sağıracaq, gələsiniz, gələsiniz, gedəsiniz, inşallah Allah qismət edəsiniz. Mən xoşum gəlmir. Bir dəfə çəkiliş olub, onda da sizə anamı göstərməmişəm. Qədəbəydə, Xəzər TV-də o vaxtda Azər Müsailə eldən elə verişi vardı. Biz də Qədəbəydə çəkiliş edib bizim kənddə. Xoşum gəlmir. Yəni, mən özüm üçün maraqlı, mən ailəni çəkim göstərim, nə bilim, neyinim. Bu işlər mənlik deyil. Niyə indiyənə kimi ailə qurmamışsan? Səbəbi nədir? Başım qarışıb şov biznesə. Toqorda, sən başqa ötürüm. Yəni, ham istəyir ki, onun gözəl ailəsi olsun, onun gələcəkdə oğlu olsun, qız olsun, nəsil artsın, davamlısı olsun. Məndə də biraz, sən qarşıma çıxanlar çox qısqancı olurlar. Yəni, niyə TikTok-a girdin, niyə Instagram-a girdin? Səbəb verirsən qısqancdır, yoxsa? Bilməlidir ki, sənlə evlənən insan, xanım, qız, nə bilim. Yəni, bu bilməlidir ki, sən ictimai bir adamsan. Sənə keçə qızda, mən bir dənə elə olur ki, bir müğayənə keçə yazır ki, bir də Namıq tanım ürəyimdir, biz şirin, səhər filan yerə. Kimlə danışsan, at çək, at onu mənə, nə bilim, belə dəxilsiz qısqançlıqlardır da, mən də istəmirəm ki, məsələn, mənim 20 yaşım olsa deyərsən ki, bir səhv də olub da etmişəm, mən 38-39 yaşda səhv etmək ücubu olmaz məncə. Ona görə elə bir adam olmalıdır ki,
mənim sənətimi də, özümü də, mən də bilirsiniz ki, biraz həyat qalmaqal, o bilirsiniz, sözümü deyənəm, deyən, nə bilim. Bu, doğrudan qalmaqal demiş, bir kalan qalmaqallarını olur. Bilirsiniz necə, o qalmaqal deyil, o düz sözü üzrə deməkdir. Kezmə fərəkənin verişində yazıb, deyir bu, bilirsiniz necə, o adam var ki, onda ağlam var. Biri var ki, mən qalmaqal gəlib özü tuturdu. Hə, əla, əla. Mən bir orada kalan mükafatları görürüm, ora baxmaq istəyirəm. Buyur, qardaş. Abi, Oscar adamısın, ha? Bu bir sən neçədir, mən bu qırıldı Oscar. O gün olsun, sən Oscar alasan Cövdət. Məcburam, hörmətli tamaşaçılar. O vaxtı dedi, Oscar, nə olur, mən Oscar qəzetin. Yəni, elə bir şeydir, da, yəni. Bu neçənci ildə almışsan, çox cavansan burada. Ürbəyin qocayam bəyəm. Yo, indi belə yeni yetmə. Orada mənim deməli 25 yaşım var. 13 il öncə. 13. Maşallah, maşallah. Aha. Kişir həmişə kişirdir mənim qardaşım. Deyirsən ki, qocanmamsan. İlin ən fəal aşığı Namiq Fərhadoğlu. Bu neçənci ildə almışsın? Bunu almışam 30 yaşımda. 30. 8 il öncə. Fəal nə deməkdir? Bilmem ne deməkdir, yani sənin üçün ne deməkdir, yani ya, çox iş görmüşsən. İş görəm, qoçaq, ne bileyim, yerində durmam, yerində adımlamayam. Mən rayondan gələndə bir şalvarla gəlmişəm. Burada qazanıb... Qazanıb onu, məsəl üçün, başqa bir şeylər edə bilərdim. Mənim iki dənə evim var. Hı-hı. Məsəl üçün, bir dənə bir ev idi, bir dənə də masasada belədən, ürəyim istəyən deyil o. Ürəyim istəyən deyil. Hə, iki dənə də avtomobilim var, füsu. Amma mən istəsəydim, mənim bir 5 dənə evim olardı. Ondan sonra obyektim olan, moykam, nə bilim, nəsə bir bu işlər edə bilərdim, etməmişəm. Amma indi də pul qazanmaq belə çətindir. Amma fikirləşirəm ki, gərək nələrsə edərdim. Amma indi də fikirləşirəm ki, əlhəmdülillah, adamlar var ki, yığdı, özünə qismət olmur da. Sənət adamları da var idi, məsəl üçün, bir çoxunun, nə bilim. Ona görə yaxşı yemişəm, içmişəm, gəzmişəm. Belə şükür Allah, əlhəmdülillah. Narazı deyiləm. Maşallah. İnanın mənə, mən də aparcımızdan narazı deyiləm. Number one ilin aşığı. Number one yəni nömrə bir aşıq. Bəli. Səncə sən nömrə bir aşıqsan? Təbii ki, nömrə. Var ki, ikincisi. Mən bir şey deyə bilmərəm. Yox, yox, sən deyək. Bunu, yəni, kim varsa gəlsin. Doğrudan, yəni bu qədər. Maşallah. Yox, yox, bir şey deyək. Yox, bir şey nəyə görə deyirəm, əziz qardaş? Mən yalandan bir, yəni, xidmətlərimə görə mən deyirəm ki, mən buyam. Yəni, hansı aşıq gündə iqtisadi efir aparıb? Mən tanımıram. Tanıyə bilməzsən, indən sonra ya qismət, ya aşıqlar belə-belə çox xəsisdirlər. Boş üçlü necədir? Yəni, bunu pul xərcləməyə az insanın ürək lazımdır, qardaş. Boş üçlü necədir? Yəni, bu... Yəni, aşıq sənətində özümə rəqib heç kim görmür. Yox, yox, heç kim. Bir siz necədir? Bu sənətlə, bu sənət bizə Dədə Qorquddan miras qalan bir sənətdir. Bu, məsələn, mən görürsünüz, bu sazı... Keçən dəfə bir verişdəyəm, qız deyək ki, Namiq müəllim, sən sazı yerə qoymursan, saz qucağındasın. Deyim, abala, mənim rayondan gələndə mən Bakıya bu sazın sayəsində büyünkün mənə Namiq müəllim deyirlər. Büyünkün də mənim o adım, sanım, hansı ki, o da belə də pis çıxmasın. Bir aşıq Namiq kimi, bir Namiq Fərhadoğlu kimi, altımda sürdüyüm o inamarka maşınlar, şəhərin mərkəzində evim, nəyin sayəsindədir? Bu sazın sayəsindədir, millətimizin sayəsindədir, mənim istedadımın sayəsindədir. Bu sazın 104 yaşı var, əziz qardaşım, 104. Bir gün izi yiyin güldü. Bak, görürsün, bu saza 300 manat almışıq. Hə, buna 5000 euro, buna mən pul vermişəm. Aşıq sazı aldı, görək nədir? Sazə bax, elə bil ki, sürtəyir. Oh,
biz geldik sənin evə. Hoş geldin. Ki gəlmişik. Səni yola salacaq avtomobilə, əyləşəcəksən oradan, monitor vasitəsilə baxacaqsan ki, biz sənə məxsus bütün əşyaları yığacaq. Aparasız gedəsin. Aparacaq, qoyacaq satdığa. Bizə məxsus ipucuları qoyacaq. 3 iştirakçı gəlib, tapmalıdır ki, bu sənin evindir, yoxsa kimin evidir. Səncə, tapa bilərlər səni? Yox, biz yəni, o qədər. Yox, sizin iştirakçılardan məsələn desəsiniz ki, ona desəsiniz ki, aşıqdır, öndə olan bir aşıqdır, biraz ipucu versəsiniz, taparlar. Bir dənə sual verim, gedək qardıroba baxaq. Mən sevirsin, gəl qardırobun başını bıraxaq. Çəkməyək, heç şey xoşum gəlmir. İki dənə paltarı qoy ki, biz ipucu kimi qoyaq oraya. Gətirim ikisini qoyun bura, yoxsa orada göstərim. Ya orada qoyarsın. Qardırob biz sizinlə gündür. Yox, biz qardırobu açmarıq. Yox, mən sizə bir söz deyim, təsəvvür edin ki, mənim... Sual verməsin, imkanı. Mənim, çətin imkanı deyərim. İnan ki, o qədər paltarlarım çoxdur ki. O qədər paltarlarım çoxdur ki. Məsələn, mən kostüm almağa gedəndə, gedirəm bir 10 dəst birdən alıram. Niyə? Çünki gündəlik efir var idi, nə də prokata sat, belə şeylər... Eyni şeydə heç vaxt geyinmirsən. Yox, geyinirəm, yalan nə deyim ki, 365 gün efirdə olursan, gev 365 dənə kostüm almazsan. Yəni, paltarlar çoxdur, yəni bu ev buradan doludur, o birisi ev oradan doludur, masasındakı ev orada, çoxunda oradan bura gedirəm ki, yəni... Sadəcə olaraq arvat yoxdur deyən, onu sərgəli edən yoxdur. Deyək, günümüz sən də, mən də başı bəlalıyıq da, qardaş. Yəni, budur iş, yoxsa başqa formada hər şey yaxşıdır. Əla. Onda gedə bir dənə qardıroba baxaq, 2-3 dənə özbə məxsus baltalar qoy ki, biz iştirakçılarımıza nəsə göstərək də. Göstərək. Yaxşı, gedin. Qardırobunu göstərməyi güclə razı saldıq. Tez baxıb çıxacaq dedik, bir dər başını allatdıq. Bura gəlməyinizin yeri yox idi, amma da gəlmişsiniz. Dərsiz. Baxaq görək, Namiq nə geyinir? Aşı, Namiq nə bilim, bu hamısı da görsəz, palto da var, nə bilim, köynək də var, sarsuka da var, nə bilim. Hə, hamısından da doludur, kasıbın olanla. Namiq, sənə izləyicilərin misal üçün, baxan kimi bilə bilərlər, o çox sıxdır. Çox sıxdır da, yerdəyirəm, bax, paltar yerdə yerim. Paltar o qədərdir ki. Misal üçün bu kostümdən, baxan kimi Namiqin izləyicisi bunu tanıya bilər ki, bu Namiq. Onu ipucu versəz ki, aşıq da həsraz bilərlər ki, çünki aşıqlar belə kostümlər geyinmirlər. Geyinmirlər. Çox, Allah. Biraz ipucu versəz ki, ən çox kostüm, geyimlər bilirəm. Biz Cəmaşir Məmmadovdur. Salam deyirəm. Bir də məndə də biz ancaq bir də hər yerə gələndə o da geyinirdi. Mən də geyinirdim də. Orada da var nəsə. Hə, bu hamısı burada bax şu kostyumlarda hamısı. Burada daha bax bunu göstərsən sərazi biləcəklər ki bu Namiq Fəradovundur. Qo baxım. Bunu görəndə üçün biləcəklər ki bu Namiq Fəradovun kostyumu. Hə, bunu görərlər. Hədi bu ki aşılarda belə kostyum hələ ki heç kim deyil. Ən çox nə tərz xoşlayırsan belə? Bilirsiniz necə, əslində belə tərz daha çox xoşlayıram spor, yəni sadə ki, amma da bizim sənət elə bir sənətdir ki, bununla mən necə satsalım cins şalvarla, efir, yəni ona görə məcburuq ki, klas geyinməyəm. Məcbur. Yəni bizim sənət belə ciddi sənətdir, ona görə sənəyə girəndə bu kostümlardan doludur, ancaq kostüm. Maşa yer yoxdur, sala bilmirəm. Doludur, hələ təsəvvür et ki, üç evin üçündə doludur, aa, mən deyirəm ki, məsəl üçün, mənim fikrim var ki, efirdən deyirəm, əziz dostlar, əziz izləyicilər, məsəl üçün, kostyumları almışam, bir deyək ki, orta hesabına 200 manata, 250 manata verə almışam da. Məsəl üçün, 100 manatdan satıram ki, 120 manatdan. Gəlin, özdə çox da geyinməmişəm, satan geçsin. Yüz manata satacaq, 50-si sənin, 50-si. Yox da, elə yox da. Ha, elə yox. Bu boyda şey yer bura. Yaxşı olsun. 50 manata kostyum satmaq olar, ayıb deyəsin. Heç sən, Amik, qardiroba da baxdıq. Səni yola salaq avtomobilə. Ged əylə istirahat elə. Biz də istirahat. Yatımda kim yəni? Hə, get istirahat elə. Biz aramaq. Amma indi baxacaqsan da monitordan ki, yata bilməyəcək. Narahat olacaqsan ki, bir dəqiqə qırılacaq, nəsə qırılacaq. Aşıq Zülfiyyə də söz vermişdik ki, qırmayacaq, amma qırdıq. Yaxşı, eyni, bizə sazı qırma nəyə qırsız da? Yaxşı, bu qəddəs. Buyur, gedə bilərsən. Biz indi əməkdaşlarımızı çağıraq, Namiqi yola salsın avtomobilə. Ondan sonra Namiqə məxsus bütün əşyaları yığışdırsınlar və biz iştirakçılarımızı dəvət edək. Və budur, Namiq bəyi göndəririk avtomobilimizə, əməkdaşlarımızı İpucuları qoymaq üçün dəvət edirik.
Aha, əziz iştirakçılar, yəqin ki, məni görürsünüz və eşidirsiniz. Demək, məsələ nədir? Siz növbənə gələcəksiniz bizim evə, bizim qoyduğumuz ipucuların vasitəsilə bu evin kimə məxsus olduğunu tapacaqsınız, tapmağa çalışacaqsınız. Tapsaz, qalib olacaqsınız. Bu qədər sadə. Yaxşı? İndi isə sıra gəlib çatdı iştirakçılara. İlk iştirakçımız Gözəl xanımdır. Yox, yox. Həm adı, həm özü Gözəl xanımdır. Elə işi də gözəlliklə bağlıdır. Görəsən, Gözəl xanım Namiqi tapa biləcəkmi? İlk iştirakçımızı qarşılayacağıq. Görək, kimdir? Buyurun. Salam, xoş gəldin. Salam, necəsiniz? Çox sağ olun, necəsiniz? Sağ olun, sağ olun. Adınız nədir? Gözəl. Gözəl, həm də çox gözəlsiniz, adınız da gözəldir. Çox sağ olun. Nə gözəl. Nə düşüncəniz var ilk baxanda? Nə mənədə? Yəni, kimin evinə oxşaya bilər? Kimin evinə oxşaya bilər? Bir fikrimiz yoxdursa problem deyil. Yoxdur. Yoxdur. O zaman gedək ipucularına baxaq. Gedək. Gəl. Qapıdan içəri daxil oldum, ətrafa göz gəzdirdim, ağlama heç bir kəs gəlmədi. Gəldik, çatdıq ipucularımıza. Baxın, fəxri fərmanlar, saz, gitara, ağlımıza nə gəlir? Kimlə tanıyırsınız ümumiyyətlə bu sənət adamlarını? Bəzilərini. Bir ikisinin adını çəkin. Damla. Ən sevdiyim müğənni deyim, Damlanı sizə çox sevirəm. Damlanı sevirsiniz. Konsertində olmuşdunuz bu yaxınlarda? Xeyr, olmamışdım. Olmamışdım. Heyf, onda biz Damla olanda biz də bir dəsə sizi çağırarıq. İnşallah. İnşallah. Bu söhbətin mənası olmayacaq da biləcəksiniz Damlanı. Damladır bizdə. Buyurun, Gözəl xanım. Baxın, mədəniyyət ədəbiyyatının inkişafının təbliğində göstərdiyi xidmətlərə və mətbuatla Damlanı gizlədiblər deyə kim ola bilər? Bax, saz görürsünüz, gitara görürsünüz. Tanımış gitara ustalarından kimləri tanıyırsınız? Gitara? Antonio Banderas. Hə? Tanımırım. Tanımırsınız gitara. Bəs saz ifaçılar, aşıqlardan? Aşıqlardan, Aşıq Zülfiyyə xanım var. Onu tanıyıram. Bəylərimizdən Aşıq Əlini tanıyıram. Aha. Sonra? Tanımırım. Başqa heç kim tanımırsınız? Xeyr. Adam da deyirdən deyim. Bu ipucular sizə heç nə demədi, demək? Bilmədim. Bilməz. Mən istəyirəm ki, siz ümumiyyətlə qalib ola bilməyəcəksiniz. Mən də elə istəyirəm. Keçək o biri ipucularına. Keçək. Keçək. Keçdik. Məncə bu şəkildə baxıb, tanıya bilərsən, kimdir? Baxaq. Baxaq. Bəydi bu. Ola bilməz. Baxın. Bəydi də. Bəyək çərdi. Oğlan oxşayır. Oğlan oxşayır. Hansı tanınmış oxşayır? Uşaqlıq şəkilini də gördüm, xeyr, mənə ipucu olmadı. Səncə bu gitarasının evidir, yoxsa aşığın evidir? Aşığın evidir. Aşığın evidir, yoxsa aşığın? Aşıq. Aşıq. Hə, aşığı uzaq yoxdur, düz deyil, aşığı uzaq. Düz deyil, hə? Aşığın evidir. Aha. Məncə də aşığın evidir. Məncə də. Hansı aşığın evidir? Bu, hansı aşığı oxşayır? Mən ad günlərimiz az olanda bəzi halada sosial şəbəkədə İnstagramda da paylaşmışam. Bəzi halda gördü deyilər ki, Namiq oxşuyur belə, əlin zadı, mən də bir şəkil çəkdirəndə belə durmağım var. O baxımdan, yumruq belə durmağımdan oxşuyur hadisə belə. Hansı aşıq ola bilər səncə? Bir də baxsın. Hə, kitablara bax. Aşığın şəklini göstərdik, tapa bilmədin. Kitabından nə anlayacaq? Bu aşıq həm aparıcılıq eləyib, həm layihələr eləyib, həm də ki, belə qalmaqallı aşıqlar deyim sənə. Özü də deyir ki, mən bir nömrəyəm. Telli borçalı. Telli borçalı aparıcılıq elədiyini görmüsən? Yox. Buna bəy deyib, sonra deyirsən ki, telli borçalı. Qalmaqal deriz ona görə. Dördə, telli borçalı qalmaqallıdır ki. Çox vaxt yəni, o efirlərdə olur da, aşıqlarda. Qayalara yaz ki kitabı. Nazidə Səfərliyin kitabıdır. Bu nə də belə dedi, məlumatın olsun. Heç nə ağlıma gəlmirdi, onu da aşıqlardan yox. Demək, Teli Borsalını tanıyırsan, Aşıq Zülfiyyəni tanıyırsan, Aşıq Əlini tanıyırsan. Baba aşıq deyir ki, mən bir nömrə aşıqam, ha? Bir nömrə aşıq kimdir bizdə? İlgim yoxdur aşıqlara. İlgim yoxdur aşıqlara.
sevgilere yani. Aşıklara. Aşıklara, aşıklara. Demek ağlımıza işine gelmir. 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 Demek mağlubiyeti boynumuza aldız. Hı? Başka ipucularımız var. Başka ipucularımız mən sənə deyim de saz, aşık, adın deyim gerek. Deyim mi adın? Deyim. Demirəm. Yox. Gedək yataq otağına, qardırobuna baxaq. Gedək. Qardırobuna baxsan tanıya bilərsən, yoxsa yox? Tərzindən bəlkə. Tərzindən bəlkə. Əla. O zaman gedək qardıroba. Gəl. Gedək. Buyur. Diplomlara baxdım. Yenə də ilk ağlıma gələn aşıq əl oldu. Görəsən gözəl xanım, o gözəl baxışlarıyla qardırob otağında Namiq bəyin paltarlarından bir şey anlayacaqmı? Səncə tapa bilərsən yoxsa yox geyimləri ilə? İnşallah. İnşallah. Əla. Bəydi deyəsən. Bəydi, bəli, bəydi. Buyur, rahat istədiyin geyimlərə bax. Ne düşünürsem geyimlerden? Geyimlerden. Razmerine bakmayacağım. Bak, ölçülerine bakmak istedim. Çıxartıbdım paltarları. Ölçülerden bilebilirsin kimin geyimlerdi? Aslında tanımıram. Yalan diyelim. Beynime aşık Ali geldi. Şimdi çok gülmelidir hanım. Bilirsiniz niye? Aşık Ali'nin ben paltarlarım yani. Aşıq Əlin boyu yani biraz çok köktür de, yani kilolu da. Yani ben yani paltarlarım əlinin koluna gelmez. Aşıq Əli geldi. Aha, Aşıq Əli kilo veren vaxtlar da olub. Kəmərdən tanıyacaq. Ha, bel ölçüsünə baxar. Görməyə gedirəm. Aşıq Əli üçün eyni keyni. Bu belə dağıdırsan da, indi bunlara baxırsan. Ağlıma kimsə gəlir ümumiyyətlə? Yox. Yox, bəs niyə baxırsan? Bəlkə bax, tanıyaram deyə baxıram. Bax. Buralara baxmaq olar? Ora yox. Ora yox. Biz orada geyimlerini yığdıq, koyduq bura hamısını. Bitti, qardıroba baxdın. Ağlı beşinə gəlmədi. Aşıqlardan bir tane tanıdığım aşıq gəlirdi. Aşıq gəlirdi. Aha. Əla, əla. O zaman mən səni yola sağlam avtomobilə. Ged əyləş avtomobildə. Biz o biri iştirakçıları çağıraq, onlar da baxsınlar. Sonda qərar üçün səni çağıracaq. Yaxşı? Aha, Allah. Buyur, gedə bilərsən. Gardrop otağına girdim, paltalara baxdım, göz gəzirdim. Yenə də ağlıma bir şey gəlmədi. Və budur. Gözəl xanımı yola salırıq avtomobilimizə. Keçirik ikinci iştirakçımız Seymur bəyə. Seymur Eminoğlu. Özü dediyi kimi həm müğənnidi, həm səs rejissoru, həm də ki bəstəkar. Valla, halaldır sənə. İstedadsan. Buyursun. Aa, hoş geldik. Hoş geldik. Necəsiz? Hoş geldik. Çox güləriz adamız kimdirsə. Özünüzü təqdim edəcək. Mən Seymur Eminoğlu. Seymur Eminoğlu. Sizə dövdə şişirəm, şad oldum. Seymur, sən mənə haradansa tanış gəlirsən. Biz bir dəfə səndən, mən küçədə səndən müsahibə almışam, səhv eləmirəmsə. Bəli, bəli. Düzdür? Bəli, bəli. Yasama Oktay Kamilin evində çəkiliş edəndə, yəni həyətdə qonşumuz Oktay müəllim də burdan da salamlayırıq. Elə olan həyətində. Əla, əla. Bizə deyirlər ki, burdan siz müraciət edəcəksiniz ondan sonra bizim verilişə qatılırsınız. Əlbəttə, yəni veriliş efirə getdi. Sonra baxdım ki, YouTube-da da izlədim. Həqiqətən maraqlı bir verilişdir. Dedim ki, özümdə sənət adamı niyə olmayım bu verilişdə? Sənət adamı. Bəli, bəli, nə də olsa az da olsa tanışlıq yarandı. Əlasın. Əlasən, Seymur. Çox sağ olun. Burada çox qalmayaq, keçək içəri, görək sən nə sənəti ilə məşğulsan. Qonağı qapıda saxlamazlar, içəri dəvət etmək lazımdır. Yol böyüyündür. Yaxın, qapıdan ilk içəri girəndə
nəsə hiss elədim ki, bu ev mənə tanış gəlir, hansısa efirdə görmüşəm. Ondan sonra otaqları keçəndə, yəni efirdə görmədiyimə əmin oldum ki, yəni görməmişəm. Çünki birinci qapın girişində də hiss elədim ki, görmüşəm. Dilli dilavərli olan Seymur bəy qonaq qaydalarını aparcımıza başa saldıqdan sonra otağa daxil olub ipucları ilə tanış olur. Demək olar, yəni çox sənətkarlarımız var. Aha. Yəni fəxr elədiyim, yəni və onun zirvəsində çatmaq istədiyim tək Üzeyir Mehdizadəni. Allah sənin fikrinə sənə xeyir versin. Üzeyir dostumuzdur. Üzeyirlə mən yer gəlmişkən bir dənə düetimiz də var. YouTube-da izləyicilər baxa bilər. Bağlanmağım var. Üzeyir Mehdizadəni mən if etmişəm. Üzeyir də oxuyur. Üzeyir Mehdizadə. Üzeyir Mehdizadəni salamlayırıq buradan. İnşallah çatarsan o zirvəyə. Gitara və saz. Kimləri tanıyırsan gitaracılardan? Gitaracılardan yəni çox insan tanıyır. Çingiz Mustafayevdir, Əhməd Mustafayevdir. Aha. Ayrı. Çox yəni belə o gitara ilə oxuyanlar çoxdur da, yəni həm mahnı müğənnidir, həm gitara ifaçısıdır. Saz da bizim elə Elinovanın hər iki tərəfin sazlı sözlüdür. Əlası. Yəni Şəmkir. Onda sən bütün aşıqları tanıyırsan. 26 yaşında bu boyda işlər görəsən. Vallah nə deyim? Yaşasın gənclik. Aşıq Fəzail, yəni bacarıqlı bir insandır. Aha. Ayrı. Aşıq Mübariz, burdan da salamlayırıq. Aha. Ayrı. Aşıq Fəzail, Aşıq Fəzail salamlamırsan. Salamladım. Hə, elə hansını birdən salamlayıram. Sənin saqqalın yansın. Bax, çox aktiv aşıqdır. Bax, görürsən mükafatları dayanmır. Hələ nə qədər mükafatları da var. Çox mükafatlar var. Mükafatlara baxdım, həqiqətən də sazlı sözlü adamdırsa, yəni mükafatlara layiq bir insandır ki, o mükafatı alıb. Biraz da elə bil ki, yüngül aparıcılıq da edir. Hal-hazırda aparıcılıq, yoxsa dayandırıb. Hal-hazırda bilməm, amma yəni, əvvəli aparır. Birini tanıyıram, yəni çox efirdə görmüşəm, yəni kim? Aparırdı. Kim? Deyən, Qədəbəy, Qədəbəy bölgəmizdən idi. Aha. Adını bilmirsən. Aşıq Namiq Fərhadoğlu. Yenə yadıma düşüb mən də deyirəm, düşmənə bir dərddir Qədəbəylilər. Bir qarış torpağı yada verməyib, höcətdir çox sərtdir Qədəbəylilər. Dostluğa çox mərddir Qədəbəylilər. Aha, başqa kimlər olub? Başqa aparcı aşıq. Ya, olmayıb. Əlasan, keçək ora. Qonaq otağına keçdim. Sazı görən kimi bizim el adəti, ənəmizdə, yəni Qərbi Azərbaycanlı olduğum üçün, Şəmkirli olduğum üçün, yəni sazlı sözlü Aşıq Ələsgərli, Aşıq Alqaytın diyarı olduğu üçün, yəni sazı gördüm, həqiqətən sevindim. Dedim, bu kimsə bizim ellidir. Seymur, bax gör, bu uşaq şəkli daha çox hansı sənət adamına oxşayır? Belə bir söz deyim, başıma dönərəm. Yəni, mən o günlərim evdə uşaqlıq şəklimi görmüşəm. Evdəkilərdən sual verirəm ki, bu kimmiş. Onda yəqin ki, bir az yaddaşında nəsə problem var. Seymur, belə bir mükafatımız da var. Qızıl mikrofon. Qızıl mikrofon. Yəni, kim ala bilər? Qızıl mikrofon bizdə... Yəni, mən bilən bir dənə Aygün Kazım orada oldu da qızıl mikrofon. Başqa kimdə var ki qızıl mikrofon? Yox, o vaxtı mən o diplom alanda Aygün Kazımova da almışdı, İlham Məquliyevə də almışdı. Aşıqlardan biri mən idi. Doğrudan, bildiyimə görə bir dənə qızıl mikrofon Azərbaycanda Aygün Kazım oldu. Onda belə çıxır ki, Aygün Kazımova aşıqdır. Yox, yəni hə? Qızıl mikrofonunda, amma bu mikrofon özü olmaz. Yəni, hansısa layihənin adı ola bilər. Hə, başa düşdüm, başa düşdüm. Seymur. Bəli. Yaxşı oğlansan, sənə kömək eləmək istəyirəm. Siz də həmçinin. Və hiss eləm ki, tapa bilərsən. Gedə qardıroba baxaq. Gedə. Qardırobuna baxsan, tapa bilərsən. Yəqin ki, tapa bilərik də. Əlasan, getdik qardıroba. Getdik. Buyurun. Bugün çox aktivsən. Görək bu aktivliyin sənə xeyir edəcək yoxsa. Burada bizim məşhurun geyimləri var. O, özüm də geyim xəstəsiyəm, bəlkə xoşuma gələn aparazım. Amma bu arada yəni, kostyumdan satır istəsən, ala bilərsən. Yox, kostyuma elə sizinlik verən birisi deyiləm. Doğrudan deyirsən, bahalı kostyumlar yarı qiymətlə verir. İstəyir 10 minlik olsa yəni. Və beləcə Cövdətin sayəsində ilk müştərimizi də belə itirdik. Cövdətdən satıcı çıxanda məndən də aparıcı çıxacaq. Kostyumu da satıram, üstündə də imzam olan. İmzanı xahiş edirəm,
Böyük hərflərlə yazsın. Əlbəttə. Səncə sənin imzalı kostyumun kiməsə lazımdır? Niyə də lazım deyil? Əla, bu özgüvəni sevdiyim. O zaman açırıq. Seymur geyimlərə baxır. Götürüb baxa bilərəm. Əlbəttə ki, hansını istəyən götürüb baxa bilərsin. Kostyum şalvardır bu. Amma deyil. O deyil. Bu, kim geyinir belə? Bu mən qonşu kanalın birində saz ifaçısı var. Hər verilişdə hər yəni orada olur Akşin Taryerovlu. Yəni o da belə yəni sarışqalar belə tisəkli, güllü, yəni belə. Uyğunluq var hardasa Akşin də zövqlü geyinir. Dostumuzu salam verim Akşin də. Aha, düşünürsən ki bu Akşin Taryerovlunun evidir. Bəli, yəni o ancaq mən belə klassik kostyumda görürəm də yəni. Əlasan, əlasan. Aha, biraz da diqqətlə baxaq. Aha, yaxınlaşır üzə. Yazıq Seymur düz deyir də, elə bizim qazancımız hansı paltarlardır da başqa. Ya amma onundur yani. Deyə bir onun bədənində tikilmiş bir kostyum. Akşin Taryerovlu ölçülərini bilirsən. Yani sarışqalar da deyə həmən eyni sarışqalar. Dirəşib sarışqalar deyir. Yo, yani. Yani onu o geyindi istəyir amma tam deyənmərəm odur. Əlasan Seymur, mən düşünürəm ki sən tapacaqsan. Ona görə səni göndərəm avtomobilə. Gedə əlaş biz 3-cü iştirakçını da danışdıraq, yoxlayaq görə bilir ya yox. Ondan sonra mən sizi çağıracağam, şəkillərdən seçim eləyərik. Yaxşı? Olar. Get. Gem zövqündən Aşıq Taryerovluna bənzətdim ilk növbədə. Ondan sonra ağlıma ilk gələn Aşıq Namiq oldu ki, yəni dedim bu bizim eldir Gədəbəy zonasındandır. Həm də bu geyimlər həm də onun üstündə. Birinci mübarizə, aşıq mübarizədə fikirləşdim. Gördüm ki, yox, aşıq mübariz biraz dolu, biraz vaz vurutdu. Onun üçün aşıq namiqi fikrimdə tutdum. İnşallah fikrimdə də əmin olaram ki, yaxşı olar. Seymur bəy göndəririk avtomobilimizə və son iştirakçımız Həmidə xanımı dəvət edirik. Qısaca, Xema xanım. Adı kimi fərqli ifası dolan bu gözəl xanım, görəsən, fərqli halda Namiq bəyi tapa biləcəkmi? Buyursun, buyursun. Ay, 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 ay. Nə gözəl xanımlar. Gözəl gününüz olsun. Çox gözəl xanımlar var bu gün. Sağ olun, təşəkkürlər. Özünüzü təqdim edin. Xema xanım. Xema xanım? Bəli, Xema xanım. Bu qısaldılmış nəsə addır, yoxsa? Bəli, qısaldılmış addır. Əslən Həmidədir, sadəcə qısaldılmış halı Xema. Həmidən qısaldılmış halı Xemadırsa, əla, əla. Super, super. Təşəkkürlər, çox sağ olun. Mən sizə Həmidə xanım deyim, yoxsa Xema xanım? Xema. Xema. Xema Malini. Danışırız mı? Bəli, bəli. Nə gözəl. Gözəl. Buyurun, keçək içəri. Baxaq görək, kimin evinə qonaq gəlmişsiniz. Keçək. Bəli. Keçək. Keçək. Evə daxil olanda, yəni ilk baxışda ağlıma heç nə gəlmədi. Bizim burada bir dənə sazımız var, bir dənə gitaramız var. Kimləri tanıyırsan gitar ustalarından? Ustalarından yəni düzəldənlərdən yox da, yəni sənət adamları. Aha, Xema heç kimi tanımır. Aşıqlardan kimləri tanıyırsan? Aşıqlardan Telli Borçalı. Mən burada çox yaşamamışam deyə az insanları tanıyıram. Telli Borçalı'dan başqa heç bir aşıq tanımışdım. Telli Borçalı'dan başqa bir aşıq tanımadığını deyən Xema xanım belə görünür ki, heç ulduzumuzu da tapa bilməyəcək. Amma sənətçinin məncə diplomundan yox, ən çox mahallarından, ifalarından daha çox bəyənərlər, daha çox sevərlər məncə. Diplomları çox olub. Diplomları çox olub. Heç bir Telli Borçalı'dan başqa heç bir aşıq tanımadığına görə. Sən yanasan, qız. Gəl o ipuzlarına baxaq, sonra deyərəm. Yaxşı, gəl keçək baxaq. Otağa daxil olanda, diplomlara baxanda, yəni ki, ən çox şəklə baxanda ağlıma nəsə gəldi. Bax, bu hansı aşıq ustasına oxşayır? Saz, gitara və düşündüm ki, şəklə baxanda ən çox bir nəfərə bənzətdim. Ümumiyyət televiziyaya baxırsan? Bəli, baxıram. Kimləri bəyənirsən sənət adamlarını? Demək olar ki, Röyədir, Aygündür, Nəfəsdir, çox. Aha. Bax, müdrik sözlər xəzinəsi. Kitablara baxdım və heç nə ağlıma gəlmədi. Sənə mən nə ipucu verim bilmirəm, çünki sən aşıq ustalarını heç kimi tanımırsan, düzdür. Ona görə mən düşünürəm ki, sən bu oyunda qalib ola bilməyəcəksin. Nə deyək, inşallah bəlkə taparam. İnşallah taparsan.
İdealı xanımsan ümumiyyətlə? Çox. Bəs niyə bir şey cəhd göstərmirsən tapasan? Fikirləşirəm. Nə fikirləşirsən? Fikirləri bölüş də bizdə. Onu fikirləşirəm, tapmaq istəyirəm. Paltalardan baxıb tanıya bilərsən? Bəlkə də. Bəlkə də. O zaman nə edirik? Gedirik paltalarına baxmağa. Heç bir kişi aşığı tanımadığını deyən Xema xanım üçün hələ hər şey bitməyib. Qardirob otağı var. Qardirob otağında Namiq bəyin paltarından nə isə anlasa, qalib də o olacaq. Burada bizim məşhurun geyimləri var. Geyimlərindən baxsan, tanıya bilərsən. Hı? İnşallah. İnşallah. Aha, açdı. Buyur. Otaqda qardiroba baxanda paltalara baxdım və ağlıma heç bir ulduz gəlmədi. Aşıqlardan kimi dedin tanıyırsan? Aşıqlardan Zülfiyə. Yox, Zülfiyə xanımın geyimləri deyil, Yusuf. Yəni xanımlar, ümumi deyirəm. Aha, bəy aşıq. Bəylərdən biri gəlib ağlıma. Kim? Aha. Namiq. Namiq? Fərhad oğlun deyirsən. Sağ olsun, sağ ol. Normaldir. Ölçüləri görürüm. Çox kostyumları var. Bax, mən sənə belə bir şeylər deyim, bax, ipucular verirəm. Dəhşətli dərəcədə çox kostyumları var. Hətta bizim veriliş vasitəsini satmaq istəyir onları, yarı qiymətə. Ən bahalı saz ondadır. Bir nömrəyəm deyir. Aha. Aparcılıq eləyib. Aha. Aha. Bəli. Aparıcı mənə deyəndə ki, həm aparıcı olub, ağlıma ancaq bir nəfər gəldi. Başqa da sənə nə deyim? Yəni, hamısını bərabərləşdirəndə... Kim alınır? Mənim ağlıma Namiq gəlir. Namiq gəlir. Başqa heç nə ağlıma gəlmir. Bu geyimlər vasitəsilə dedin ki, bu aşıq Namiqin geyimlərini oxşayır, başqasına oxşamır. Bəli. O zaman mən səni göndərim avtomobilə. Gedəkləş, mən sizi növbə ilə çağıracam. Şəkillər vasitəsilə seçimlərimizi eləyərsiniz. Yaxşı? Buyur, gedə biləşsən. Çox sağ ol. Təşəkkürlər. Və budur. Üç iştirakçımız da ipucları ilə tanış oldu. Növbə gəlib çatdı 5 ulduz şəklinə. İlk seçim Gözəl xanımındı. Əslində çox fikirləşirdim bayaqdan, seçə bilmirdim. Amma şəkildən seçdim. Nə şəklinə? Balacalıq şəklinə, hə, uşaqlıq. Uşaqlı şəklində kiməsə oxşatdınız. Buyurun, seçimimizi eləyin. Gözəl xanımın seçimi Namiq Fərhadoğlu oldu. Bir neçə istedada sahib olan Seymur Eminoğlu görəsən hansı ulduzumuzu seçəcək? Aşıq Namiq Fərhadoğlu, yəni bir eləyik Qədəbəydən olan gözəl aşıq ustadı Aşıq Namiq. Əla. İkinci iştirakçımız Seymurun seçimi Namiq Fərhadoğlu oldu. Adı kimi fərqli olan Xema xanım görəsən Namiq bəyi seçə biləcəkmi? Əslində çox fikirləşdim və qərara gəldim ki, az əvvəl bundan əvvəl siz vurğuladınız ki, həm aparıcı olub, həm də ki, aşıq. Onun üçün mən də seçimim qalır ortada. Adam aşıq Namiq Fərhadoğlu. Aha, buyurun, şəkli götürüb. Seçimimizi tamaşaçılara göstərin. Xema xanımın seçimi aşıq Namiq Fərhadoğlu oldu. Bəli, gəldi çatdıq verilişimizin ən son anına. Seçimlərimizi elədiniz. İndi məşhurumuz gəlməlidir. Peşman deyirsiniz? Xeyr. Siz? Əminəm. Əminsiniz hətta. Seymur, sən? Xeyr, peşman deyirəm. Yəni, 100% mən bilirəm ki, həmən məşhur olacaq. Çünki geyimlər onu təsdiqlədi. Aha, Xema xanım, bəs siz nə deyirsiniz? Xeyr, peşman deyirəm. Yəni, əminliklə deyirəm. Peşman deyirsiniz, əmininizə deyiblər. Bravo, bravo. Mən düşünürdüm ki, peşman olarlar, amma neysə. Gəlin onda məşhurumuzu çağıraq, görək hansı məşhurumuzdur. Buyursun, gəlsin məşhurumuz.
Gözel insanlar hamısı tapdı. Gözləyirdiniz, üçü də tapar. Niyə tapırlar ki? Mən yetərincə məşhur bir simayam. Aşı sənətində, incə sənət aləmində biraz o təkəbbürlü çıxmasın. 13 yaşımdan efirlərdəyəm. Ona görə məni tanımamaq ən azından, ən əxsus. Mən deyərdim ki, hər kəs məni tanıyar. Ola bilsin ki, adla bəzi halda olur ki, bəzi tanımaq. Ola simacı görəndə, çünki 10 ildir hər gün 2 saat efir aparmaq 365 gün. Mən aşılıqdan əlavə aparcıyam. Ondan sonra layihə rəhbəriyəm hər gün. Elə gün olur 3 kanalda efirdə olmam. Yəni bu baxımdan kifayət qədər. Yəni biri var ki, dünən çıxasan efirə, mən 39 yaşım var, 13 yaşımdan efirdəyəm. Məncə az müddət deyil də, yəni o baxımdan tanımaq. Bax, Namik, avtomobildə gördün və eşitdin ki, iştirakçılar səni Aşıq Əliyə oxşatdılar. Sonra Seymur, sən kimi oxşatdın? Mən Akşin Taliyev oldum. Sənin mən saqqalımı yandıracaq. Yox, yəni boy, buxun, hamısı eynidir. Hər dostlarımız da, hər kisini də salamlayıram. Biz də salamlayıq. Aha. Belə, nə deyə bilərsən? Nə deyə bilərsən, bax sən? Üzərə olsun, heç nə deyək. Başqa heç nə deyə bilmərsən. Belə, təşəkkür edəm. Var olsun, hər təbii ki, bəyək bir zarafat edirdi. Təbii ki, normaldır da, ola bilər hamı. O, şairəniz var, deyir ki, mən dollar zat deyirəm ki, hamı məni tanıyam. Dollardır da, hamı dollar bilir. Sən axıdan məyək, ola bilsin ki, olur bəzi hallarda ad yadından çıxır, bəzi görən deyir saz ifadçıdır, bəzi deyirlər Aşıq Namik. Normaldır, ola bilər. Amma Aşıq Əli ilə bizim, Aşıq Əli buralara sığışmaz axı. Aşıq Əli gərək biraz. Amma arıqlamışdı da biraz. Hə? O indi yenə kökəlib, salam edəm əlində. Biz də salam edəm əlində. Bu gözəl şirniyyat üçün də sonraki şirniyyat evinə, şəxsən Sona xanıma və Ruslan bəyə təşəkkür edir ki, belə gözəl şirniyyatları, tortları bizə göndərirlər. Biz də indi stop alandan sonra yiyəcəyik onu. Ağızları şirin olsun. Şirin olsun. Paylaş olsun. Çox sağ olsunlar. Sağ olsunlar. Sağ olsun. Evinizin qonağının növbəti ulduz qonağının kim olduğunu bilmək istəyirsinizsə, bizdən qalın.